Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Erməni sosial şəbəkələrində güya Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində ordumuzun bölmələri tərəfindən mülki yaşayış evinin ateşə tutulması barədə yayılan məlumat yalandı. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilir ki, məlumatlar təxribat xarakteri daşıyır. Ləğv prosesində olan Zaminbank Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sabiq sədri Nadir İsmailovun əmlakları müsadirə olunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə onun əmlakları zərərin ödənilməsinə yönəldiləcək. Belə ki, təqsirləndirilən şəxsin Nəsimi rayonu Mərdanov qardaşları küçəsi ev 117B, mənzil 42 və 43, Xətai rayonu Babək prospektində yerləşən 0,3809 kvadrat metr torpaq sahəsi ünvan 11, Nəsimi rayonunda yerləşən torpaq sahəsi, Nəsimi rayonu ünvan 12-də yerləşən qeyri-yaşayış sahəsi, Xətai rayonu Babək prospekti 8/10 ünvanda yerləşən qeyri-yaşayış sahəsi, Bakıda yerləşən daha bir mənzil, ailə üzvlərinin adına olan 0,18 hektar kənd təsərrüfatı təyinatlı torpaq sahəsi, başqa bir yaşayış evi, Jeep Wrangler, Mercedes-Benz S500, Bentley Continental və Mercedes-Benz G63 markalı maşınlar müsadirə edilib. Qeyd edək ki, cinayət işi üzrə zərər çəkmiş şəxslərdən biri Şərurlu İsfəndiyar kimi tanınan iş adamı İsfəndiyar Axundovdur. O, Nadir İsmailovdan 5 milyon manat tələb edir. Onun zərəri ödənilməyib. Xatırladaq ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Nadir İsmailov 14 il müddətinə azadlıqdan məhrum edilib. İttiham aktına əsasən 2016-cı ildən fəaliyyəti dayandırılmış Zaminbank Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sədri vəzifəsində işləmiş İsmailov Nadir Əmiroğlu 2010-2015-ci illərdə banka məxsus külli miqdarda pul vəsaitini mənimsəməklə Açıq Səhmdar Cəmiyyətinin əmlak hüquqlarına və hüquqi mənafeyinə mühüm zərər vuraraq vəzifə səlahiyyətlərindən sui-istifadə edib. İş üzrə toplanan sübutlar əsasında İsmailova Cinayət Məcəlləsinin 179.3.2, 308.2 və digər maddələr ilə ittiham elan olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İsmailı rayonunda qətl hadisəsi baş verib. Hadisə bugün Baskal kənd tam orta məktəbdə qeyd alınıb. Məktəbin gözətçisi vəzifəsində çalışan kənd sakini 1997-ci il təvəllüdlü Əhmədli Bəxtiyar Qurbanoğlu aralarında baş verən dava zamanı məktəbin texniki işçisi 1982-ci il təvəllüdlü Qəhrəmanova Gülarə Qara qızını bıçaqlayıb. Ağır bədən xəsarətləri alan Gülarə Qəhrəmanova çoxlu qan itirdiyi üçün hadisə yerində keçinib. Məlumata görə Gülarə Qəhrəmanova ailəlidir. 4 uşağı var. Qətl törədən Bəxtiyar Əhmədli isə vətən müharibəsi qazisidir. O, Qubadlı, Füzuli və Cəbrayılın işğaldan azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Qətil törədən Bəxtiyar Əhmədli sözgedən məktəbdə mühafizəçi işləyirmiş. O, hadisə yerindən qaçıb. Hazırda onun tutularaq istintaqa təhvil verilməsi üçün əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı İsmailı rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Sosial şəbəkələrdə ictimai qaydanı köbut sürətdə pozaraq qadınlara qarşı xuliqanlıq hərəkətləri törədən naməlum şəxs müəyyən olunaraq saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Araşdırmalarla müəyyən olunub ki, 1993-cü il təvəllüdlü Yasamal rayon sakini Əhməd Hüseynov eyni xarakterli xuliqanlıq hərəkətlərini digər xanımlara qarşı da törədib. O, ilkin ifadəsində törətdiyi əməlləri itiraf edib. İctimai qaydanı köbut surətdə pozan, cəmiyyətə açıqca hörmətsizlik ifadə edən şəxslər üzərində zor tətbiq olunmasının tərkib əlamətləri olduğundan, fakta görə Yasamal rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 221 xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə istintaq hərəkətləri aparılır. Əhməd Hüseynovun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, ərazi polis orqanlarına və 102 xidməti zəng mərkəzinə Nazirliyin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.
Şuşa şəhərinin və Şuşa rayonunun Daşaltı kəndinin içməli su təchizatı sisteminin yaradılması ilə bağlı texniki iqtisadi əsaslandırma və ilkin layihə sənədlərinin hazırlanması məqsədi ilə yaradılmış işçi qrupunun ikinci iclası keçirilib. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətindən məlumat verilib. Şuşada baş tutmuş iclasda Səhmdar Cəmiyyətinin və işçi qrupuna daxil olan digər dövlət təşkilatlarının əməkdaşları, mütəxəssislər iştirak edib. Əvvəlcə mədəniyyət paytaxtının içməli su təchizatının bərpası məqsədi ilə görülmüş təxirəsalınmaz işlər barədə məlumat verilib. Bildirilib ki, Şuşa işğaldan azad olunduqdan sonra qısa müddətdə kiçik Kirs və Zarisli mənbələrinin su qəbul edici qurğularında və magistral kəmərlərində bərpa işləri aparılaraq şəhərə suyun verilməsi təmin edilib. Paylayıcı şəbəkələrdə tənzimlənmə işləri görülüb. Sonra Şuşanın içməli su təchizatı sisteminin yenidən qurulması məqsədi ilə perspektivdə nəzərdə tutulan işlər barədə təqdimat edilib. Qeyd olunur ki, ötən ilin sonlarında şəhərin içməli su təchizatının yenidən qurulması layihəsinin ilkin mərhələsi üzrə işə başlanılıb. Layihə çərçivəsində kiçik Kirs Şuşa magistral su kəmərinin istismara yararsız 5,3 kilometrlik hissəsi dəyişdirilib. O da diqqətə çatdırılıb ki, layihə çərçivəsində şəhər ərazisində 2 su anbarı və şəhər daxili şəbəkənin 6 kilometrlik hissəsi yenidən qurulacaq. İclasda Şuşa şəhərinin içməli su və tullantı sisteminin yenidən qurulması ilə bağlı perspektiv layihələr, bu sahədə innovativ texnologiyaların tətbiqi və ətraf mühitə təsiri qiymətləndirilməsi məsələləri də müzakirə edilib. Şəkidə ağır yol qəzasında ana və azyaşlı körpəsi həyatını itirib. Hadisə Şəki rayonunun Kövər Zəydid kəndi ərazisində qeydə alınıb. Belə ki, Emin Rəsulzadənin idarə etdiyi Kia Sportage markalı avtomobil yoldan çıxaraq aşıb. Nəticədə sürücünün həyat yoldaşı və azyaşlı övladı hadisə yerində həyatını itirib. Rəsulzadə və onun digər övladı isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Fransa liderinin PCR testindən imtina etməsi səbəbindən Putin və Macron bir-birindən uzaq məsafədə oturublar. Bunu Kremlin sözçüsü Dmitri Peskov deyib. Bu, siyasi mesaj ehtiva etmir. Macronun Rusiyada PCR testindən imtina etməsini anlayırıq, lakin Putinin sağlamlığını qorumaq üçün bəzi əlavə tədbirlər gördüyü deyə Peskov bildirib. Qeyd edək ki, əvvəlki görüşlərin əksinə olaraq Putinin Macronla uzun masada görüşü və yaxınlaşmaması dünya mətbuatında və sosial şəbəkələrdə əsas gündəmə çevrilmişdi. Ermənistanın işğalçılıq siyasəti nəticəsində vurulan maddi ziyana görə Azərbaycana təzminat ödənişi məsələsi əsaslı olaraq müzakirəyə çıxarılmalıdır. Bunu Rusiyalı hərbi ekspert Igor Karatchenko bildirib. O, Ermənistanın törətdiyi dağıntıları qiymətləndirib. Qarabağda az qala hər şeyin ucudan tutma məhv edildiyini nəzərə alsaq, ödəniləcək təzminatın 100 milyard dollar həcmində olacağı şübhə doğurmur. Sözsüz ki, qərb ölkələrindəki erməni lobbisi də erməni diasporuda bu məsələnin baş tutmaması üçün yerli hökumətlərə hərtərəfli təzyiqlər göstərəcəyi deyə o vurğulayıb. Ekspertin fikrincə, Ermənistanın işğal etdiyi torpaqlarda törətdiyi dağıntılara görə Azərbaycana təzminat ödəməsi istiqamətində beynəlxalq hüquq çərçivəsində məsələ qaldırılmalı, əsaslandırılmalı və həll edilməsi üçün beynəlxalq birliklə birgə addımlar atılmalıdır. Bu məsələni qaldırmaq, beynəlxalq qurumların müvafiq qərarlar vermələrinə nail olmaq üçün Azərbaycan Xarici İşlər Nazirliyi və aidiyyatı qurumlar lazımi çalışmalar aparmalıdır, deyə Karatchenko bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 9-12, Bakıda gecə 2-4, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 771 mm civə sütunundan 767 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70%. Olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15 dərəcəyə dək şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.